Livanda ağla gəlməz partlayış baş verib. Hizbullah üzvlərinin aktiv istifadə etdiyi simsiz rabitə vasitəsi, pagerlərin partlaması nəticəsində biri uşaq olmaqla 3 nəfər həlak olub, mindən çox adam müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar arasında İranın Livandakı səfiri Möctəbə Amani də var. Xəstəxanaya yerləşdirilənlərdən bir çoxunun vəziyyəti ağırdır. Pagerlərin İsrail tərəfindən yüksək texnologiya sayəsində partladıldığı iddia edilir. Rəsmi Tel Aviv insidentlə bağlı münasibət bildirir. Livanın Səhiyyə Nazirliyi xəstəxanalarda gücləndirilmiş iş rejimi tətbiq edib. Hizbullah rəhbərliyi eyni anda baş verən partlayışların səbəbinin məlum olmadığını bildirib və hərəkatın bütün üzvlərini partativ rabitə cihazlarından uzaq durmağa çağırıb. Xatırladaq ki, Hizbullahın lideri Həsən Nəsrullah bir müddət əvvəl döyüşçülərin ağıllı telefonlardan istifadəsini qadağan etmiş və pagerlərin tətbiqinə göstəriş vermişdi.